Bircə gün məktəbə gəlməyəndə sən, ağlım həmən günü səndə qalardı. Uşaqlar dərslərə fikir verəndə, mənimsə fikrim səndə olardı. Sən qarşıya çıxıb dərs danışanda, mən də yerdən sənə kömək edərdim. Müəllim bu anı gördükdə isə həmin an sinifi mən tərk edərdim. Nə vaxt ki məktəbə gəlmirdinsə sən, mən də həmən günü çıxıb gedərdim. Sumkamda gətdiyim şirin çörəyin yarıdan çoxunu sənə verərdim. Tənəffüs zamanı səni pusardım. Sən getdiyin yerə gizlin gedərdim. Biraz lap xətrinə dəydiyi zaman onunla ayrıca söhbət edərdim. Onunla ayrıca söhbət edərdim. Siniflər keçdikcə yaşım da artdı. Sevgim də içimdə böyüdü mənlə. Digər ki, nə olsun cürət tapmayıb hissimi bölmədim yenə də sənlə. Belə yola verdim 11 ili mən. Səhvi də dünyanın üstünə yıxdım. Nə sənə bir kəlmə söz deyə bildim, nə də ki oxuyub bir yana çıxdım. Nə sənə bir kəlmə söz deyə bildim, nə də ki oxuyub bir yana çıxdım. Nə də ki oxuyub bir yana çıxdım.